Bugün İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov Cəlilabadda Cənub bölgəsindən olan rayonların vətəndaşları ilə görüşüb. İqtisadiyyat Nazirliyinin struktur bölmələrinin nümayəndələrinin iştirakı ilə keçirilən görüşdə 30-a yaxın vətəndaşın müraciəti dinlənilib, qaldırılan məsələlərə yetərli aydınlıq gətirilib, digər məsələlərin araşdırılması və qanunvericiliyə uyğun həlli ilə bağlı müvafiq tapşırıqlar verilib. Cənub bölgəsinin sakinləri əsasən rayonda kənd təsərrüfatı və iqtisadiyyatın inkişaf etdirilməsi məqsədi ilə çəlik istehsalının və emalının həyata keçirilməsi, tikinti materiallarının istehsalı, içməli və suvarma suyu ilə təminat, kənd yollarının təmiri və tikintisi, sosial və digər məsələlərlə bağlı müraciət ediblər. Görüşə gələn digər ətraf rayonlardan olan sakinlərin də müraciətləri dinlənilib, həll istiqamətində müzakirə aparılıb. İşimizi inkişaf elətdirmək üçün, genişləndirmək üçün kreditlə bağlı xahiş elədik. Müəllim də lazım olan aidiyyəti qurumlara tapşırığım verdi, göstərişim verdi. Səmimi qəbul elədi. Birincisi, sahibkarlıqla bağlı, vaxtilə də məşğul olmuşam bu işlə, fəaliyyətim çox gözəl olub. İkinci təklifim də məktəblə bağlı, hazır qəzalı vəziyyət olduğu 60 ilin məktəbi idi. Cəngən kənd tam orta məktəbinin binası köhnədir, yararsız vəziyyətdədir. Yeni binanın tikilməsin, xahiş elədim. Zəruri olmasın, sahib müəllimdən xahiş elədim. Mənə yüksək səviyyədə qəbul olundum və ərizə ilə qeydə alındı.